Vətən müharibəsində qəhrəmanlıq göstərən döyüşçülərimizlə reportajlarımız davam edir. Bugünkü qonağımız döyüşlərdə yaralanan Əliyev Sulduzdur. Sulduz orduya könüllü yazılan gənclərdəndir. O döyüş əməliyyatlarında bir neçə ciddi tapşırıqlarını yerinə yetirməklə bərabər, həm də çoxlu yaralı döyüşçü yoldaşlarına müharibə meydanına çıxarmaqla ad qoyub. Sulduz bildirirdi ki, ilk döyüş tapşırıqlarını yerinə yetirərkən 120 nəfərlik heyətdən bir neçə əskər yaralandı. Amma orduda olan nizam-intizam tam bizə imkan verir ki, panikaya düşməyək və yaralıları vaxtında tibbi briqadaya çatdıraq. Amma ən çətin döyüşümüz Füzulidə 40 metrə deyilən yerdə oldu. Orada gecə saatlarında düşmənin böyük canlı qüvvəsi ilə bizim heyət döyüşə girdi və sonda onları məhv etdik. Daha sonra Mərdinlidə ağır döyüş keçirdik. Elə həmin ərazidə döyüşə hazırlaşarkən yaralanan döyüşçü yoldaşıma təxliyə etmək istəyirdim. Məni də yaraladılar. 29-u könüllü olaraq yazılıb yola düşmüşəm döyüşə. Füzuli istiqamətində döyüşmüşəm. Döyüşə birinci girdiyimiz gündə 120 nəfər bizi seçib döyüşə girmişik. Döyüşə girəndə mən kərandan yaralı vermişik bir ayağı bir dənə düşüb. Onu taxtaya gəlib oradan götürüb. Bu birinci gündür. Tez bir zamanda onu yardım göstərdim. Ondan sonra irəli qabağa getmiş. Bələ oldu, əsgər yoldaşlıq vardı masallıda. Nişanlıydı. Allah ona rəhmət eləsin. Bayraq vermişdi mənə. Aparıb vermişəm onlardı. Yəni, niyə verdi bayrağı? Dedi ki, məndən sənə bir yadigar kimi verirəm. Onu verəsən bizdə. Çatdırasan bizdə. Mənə sənə söz verir ki, onu çatdırasan bizdə. Məndən bir xatirə qalsın. Mən də dedim, gözüm istəyir. Apardım, çatdırdım, verdim. Vaxt olub ki, o qədər bizə komanda verilən mövqəydən də çox irəli getmişik. Təminat bizə çatdırılmaq mümkün olmuyub da. Bir dənə suyu vaxt olub 10 nəfərə, 20 nəfərə adama bir qurtu içmişik. İki dənə suyu ayağı. Adama vaxt olub dudağımız qoruyub, çatdırıb suyu. Az qalmışıq, bir gün, iki gün az qalmışıq təminata görə. Amma sağ olsunlar, yəni sonradan gətirib hər şeyi satdırıblar, hər şeyini təmin edirlər. Həmçinin yeməyimiz də belə, pütənliyinlə konservə yemişik. Aziyyətimizə də, mən əsgərləri həmişə qasıblar onlar. Bizim bir dənə onların tankın vuranda, onlar taburla qatırdılar. Amma bizim isə bir dənə tankımız vurulanda, biz taburla gəlirdik üstünü, varımız. Biz orada 40 metrə deyilən bir yer var, orada çox, ən çox şəhid orada vermişik. Allah Allah rəhmət eləsin, yerləri cənnətdir. Orada yaramaq. Orada necə idi hadisə? Danışardım yanında, nə gördüm? Orada gecə radarında düşmənlə üz-üzə döyüşdük. 120 nəfər idi biz. Düşmən də az deyildi bizdən, düşmən də çox idi. O düşmənə qalib gəldi, düşmən bizə heç vaxt bata bilmədi. Bata da bilməzdi. Ondan sonra Füzuli istiqamətlərində mövqeyimdə döyüşmüşəm. Çox bu döyüşlərdə sənin belə deyək, ən çox harda itkimiz oldu və ən ağır döyüş sənin üçün harda oldu? Ən ağır döyüş mənim üçün 40 metrədə oldu. Ən çox görmədiyim bir şey, heç ağlıma gəlmədiyim bir şey oldu. Yaxınlar itirdi. Hamımız yaxındı, hamımız Azərbaycanda, hamısı bizə yaxındı. Ona çox itki verdi. Bəs hansı şəraitdə yaralandı? Biz orada Mərdinlidə, biz evin içində idik, Sökü evi, evin içində idik, tıplaşmışdı ora, hücuma hazırlaşırdı. Tabii ki, düşmən tərəfindən 120 min bat, minamot atıldı, evin daşı düşdü, biraz suvarlı uşağın ayağı üstü. Uşağın ayağı şikəst oldu. İki nəfər seçdilər ki, bunları aparmağa, təxri yarıya gələr, yarıya da siz apararsınız. Biz də onları götürdük, yola düşdü. Ola düşdük, getdik. Yolda bizi düşmən təminat yolunu vururdu da. Təminat yoluna gidəndə 120 min batdan vurdular yolu. Vuranda biz özümüzü atdıq aşağı. Kanalın içində tərəf atdıq özümüzü. Atanda mən yaralandım, qəlpə yarası aldım, çərpıldım. Palçığa, başım çərpıldı palçığa. Şükür Allah, biləsi var, uşaqlar da yaxşıdır, hamısı salamatçılıqdır, yaxşıdır hər şey.
Ondan sonra sağaldım. Sen nereye çıxartdılar oradan? Oradan təxliyə geldi, bizi çıxartdı. Təxliyə geldi, bizi çıxartdı oradan. Biz elə bir ki, təxliyə az qalmış, biz düşdüm yerimə. Təxliyə bizi gördü. Təxliyə bizi gördü, geldi oradan çıxartmağa. Geldi oradan çıxartmağa. Ondan sonra çıxartdı, bizi apardılar. Sanitarkaya koydular. Sanitarkadan yollardılar fizyoloji xəstəxanasına. Fizyoloji xəstəxanasında bir gün saxladılar. Axşam vəziyyətim ağır oldu. Oradan yollasalar gözlər. Gözlər də sağ olsun. Fizyoloji xəstəxanasından sağ olsunlar ki, yaxşı yardım edin. Sən bak, komandirlər şəhid olanda, yəni... Bizim komandirimiz şəhid oldu. Biz qoşuldu 161-ə. En sayılı hərbisi qoşuldu. Onlarla getdi. Biz əvvəldə 120 nəfər gelirdi. Sonradan bizim başımızı vurdular. Ondan sonra komandalarımız olandan sonra biz 161 ile ilerledik. İlerledik ve düşmanın bütün maniyalarını kırdı. Onlar güc geldi, onlar galip geldi.